Bakıda qadın bir yaşlı övladının yeməyinə zəhər qataraq qətlə yetirib. Sentyabrın 9-da Suraxanı rayon Hövsan qəsəbəsində 2021-ci il təvəllüdlü uşağın ölməsi barəsində Suraxanı rayon prokurorluğuna məlumat daxil olub. Suraxanı rayon prokurorluğundan verilən xəbərə görə aparılmış araşdırmalarla zərər çəkmişin anası 2002-ci il təvəllüdlü Nərgiz Bağıyevanın uşağın yeməyinə hidrogen peroksid qataraq zəhərləməklə qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Suraxanı rayon prokuror Prokurorluğunda Cinayet Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb. Nərgiz Bağıyeva şübhəli şəxs qismində tutularaq istintaqa cəlb edilib. İş üzrə istintaq davam edir.